Gençler ve İdman Nazirliğinde Almanya'nın Düsseldorf şehrinde geçirilen judo üzere büyük debilge eləcədə Ukrayna'nın paytaxtı Kiev'de təşkil edilen güləş üzere beynəlxalq turnirlerde uğur kazanan Azerbaycanlı idmançılarla görüş geçirilib. Tədbiri giriş sözüyle açan Gençler ve İdman Nazirliğinin İdman Şöbəsinin müdiri Fərid Mansurov həm judoçu həm də güləşçilərimizin beynəlxalq turnirlerde kazandıkları uğurları yüksək qiymətləndirib. Azerbaycan Güləş Federasiyasının birinci vitse prezidenti Firdovsi Umudov yarışların təqvim planının çox sıx olduğunu, güləşçilərimizi qarşıda Dünya Kuboku, Avropa Çempionatı, yeniyetmələrin yay olimpiya oyunları kimi mötəbər yarışların gözlədiyini dedi. Kiyevdə Ermənistan təmsilçiləri üzərində parlaq qələbə qazandıqlarını deyən federasiya rəsmisi güləşçilərimizin əzimkarlıq nümayiş etdirdiyini bildirdi.